Mənim böyle danışıqlarım var, mənim yalan yoxdur, düzünü deyirəm. Heç vaxt yalan danışmamışsınız? Danışmışam, arvada aldırmışam. Nə danışmışam? Elə şey soruşub məndən ki, mən neyiniyim? Almışam maaşımı. Gizlətmişsiniz? Yarısını, ha, yarısını vermişəm, yarısını apar, başqa. Hara xəşdəmişsiniz? O vaxtı, mən bir Allah uşaqlara söhbət eləyəndə, mən dedim ki, mən əvvəlcə cahillik eləmişəm. Sonra da cahillik eləmişəm. Bunlar ayrı-ayrı şeylərdir. Çoxsa elə cahillə cahillə elə eyni bilir. Cahillikdir. Və bu cahillik eləyən vaxtında aldırmışam. Ramanağın özü Abşeron kəndlərinin mərkəzidir. Bizim Eredan da qabaq. Bu kənd olub. Cəmaat gəlib bura, buradan da gediblər Bakının kəndlərinə. Bu çox qədim kənddir bura. İzləri də var, qayaların üstündə isə ərəbələrin izləri yaddı var ki, bu dərinliyində ərəbə izi düşüb. Əsrlərlə, məsələn, belə olub. Qız məsələsi keçmişdə belə olub. Hər qapının ağzında bir dənə daş qoyardılar, elçi daşı deyərdilər. O elçi daşına hər adam cürgət edilməz, gəlib sənin qızını istəyirsən, onun qızını istəyir. Görürsən ki, bu həyətdə qız var, gəlib oturur da orada, vay, yoruldum, bir dincəlim. Öyəsi çıxır bayraq, bilir ki, bunun oğlu var, oturub burada. Yine şu oturmuşsan, deyir, yorulmuşam, gel biz kendi çay içsin. Şehri çağırmaya uca razılık oldu. Elçi daşı o dövrdə belə olur, sonra da ki, daha belə. Çox vaxtı elə Bakılar elə birbirinden, qohumundan alırdılar. Bax, deyirlər söz söhbətsiz ailə olmur da, indi sizdə kim ot, kim su ola bilir o anda, o məqamda? Ev sözsüz olmaz, gör əzabsız. Dözmək lazımdır da. Mən ailə quranda 4 dənə qoca olub. Bunu hamısı da bilir, qohumum Əqrəbəm. Qaynanam, qaynatam, bibim, bibim qızı. Biz elə ailə olmuşuq ki, bibi qızıdır, əmi qızıdır yoldaşımla. Vəfat edib, ölüb də rəhmətə gedib. Elə biliblər ki, bacısıdır. Bilməyiblər ki, əmi qızıdır. Elə mehriban ailə olublar. Yoldaşınızı vurmuşsunuz heç? Bir dəfə. Vur, yarımçıq olub. Küsüb getməmişdi? Zirəkdir, yox, gizlənmişdi. Axtardım evi, eşik, küçük qapısı da bağlı, hara qaçdı, getdi. Hər yeri yoxdur bu. Dedim, bir daha baxım şiqafın içində, bu paltarlarını getirib gedib. Gördüm ki, sıxılıb küçdə oturub. Yazıq qız. Şiqafın içində, bir də belə, bax. İndi amma başqa cürdür ya. İndi görürsünüz, bax, o qədər gənclərimiz agresiv olub ki, həyat yoldaşını döyən kim, öldürən kim, bıçaqlayan kim və yaxud da qadın kişiyə bıçaq qaldırır, üstünə bıçaq çox çəkir. Çox vaxt şiddet qadından gəlir. Niyə gəlir, bax sizcə, bax, bir axsaqqal kimi, niyə qadınlar bu qədər agresiv olublar çünki kişilərə qarşı? Çünki kişi xaladını ki, doldura bilmir. Axşam gəlir və yemək istəyir, arvad da qoya bilmir qabağını yeməyi. O da fikirləşmiş, ya ki, qoymuşsan oraya ki, ya, məsələn, istəyirsən. O da dilini saxlamır, deyir ki, getirmişdim, mənim yeməyi verməyim sənə. Bundan başlayır da, hamısı xala deyəcəndir. Pul olsa ya, heç bir qadın, heç bir kişi dava eləməz. Baxırlar telefona, TikToklara baxırlar. Hamı istəyir, giyinsin, keçinsin, düşsünlər bu ortağıya. Ay, balam, indi desəm acıqları gələr, kimi dindirirsən, hamısı qaçır Bakıya. Gəlirlər Bakıda, bu kafelərdə, bu restoranlarda. Hələ işləyirlər, oturun kəndimizdə, əkin tökündə. Biz nə olar Bakılıyıq? Biz özümüzdə də əkinlik tökürük, həyətimizdə. Hamısı var. Hamısı qaçır Bakıya. Hamısı da baxırlar bir-birinə, TikToklardan. Öyrənirlər, cür-bəcür söz. Uşaqlar da baxır axı. Cür-bəcürdən hərəkətlər eləyirlər. Uşaqlar da, cavanlar da baxır. Öyrənən öyrənir, öyrənməyən də ki, öyrənmir. Bu həyə hər yanda var da, baxır da insana. İnsan necədir? Hərəkətləri də elədir də, şort idi, giyirlər, çürlər ortağıya, dənizdə söz, əyibdir axı. Elə yaxşı giyinirdilər ki, uşaqlar da, oğlanlar, qızlar da, oğlanlar da görürsən, bir qırmızı şalvar geri, hərə bir cürə dedən şeyləyəmə. Ancaq yox, o vaxtı çox yaxşı olur bu vaxt. Mən qardaşımla hələ bir 60 yaşım olanda mən oyuna oturmuşam bir sifriyə, icrazasız oturmazdıq. Çağırardıq, oturardıq. Bax, belə olub. Böyüklərə çox hörmət olub. Həddindən artıq. İndi heç nə, indi gəlib oturursan, səndən qabaq obrusular gəlib otururlar, uşaqlar. Bax, o dövrdə qızı kiməsə verəndə, deyirlər, filankəsin qızıdır, hə, oğludur, verək getsin. İndi biraz qorxurlar oğlana qız verməyə. Hamısı qorxur, hə, qorxur. Pis zamanədir də. Pis açıq,
baxırsan, hamısı məşğul olur pis işlərlə. İndi qız verən də qorxur, qız alan da qorxur. Dövr sürmüşəm Mirzəfər Baqırovun vaxtında, Vəli Axundovun vaxtında. Belə şeylərə fikir vermirdilər, qızı. Açıq-aşkara nəşi də çəkirdilər, başqa şeylər fikir vermirdilər. Amma sonra bu hükümət ki, deyişdi, yəni iş, icra, onlar bilirlər ki, olmaz. Ziyan, onlar da bilirdilər, olmaz. Amma eləmirdilər, çünki sovet adamı idilər. Onlar da maraqlı idilər ki, bunlar hələ belə olsun. Çəksin neşəni, başa düşdür, hükümətin işinə qatışmasın. O dövrdə. Amma indi bizim hükümətdə elə dövr. Böylə söz deyəndə, bir, heç cavab qaytarmazdılar. Hörmət var idi. İndi atanı bilib kəlmə söz deyəndə görürsən ki, başqasında görürsən də ümumiyyətlə, görürsən elə çıxışqırır ki, elə bilirsən ki, elə bu bunun şey, oğludur, necə deyərlər, ana atan. Böyük elə bunlardır. Mən bir dəfə bir müsahibə alanda dedi ki, soruşdum, axsaqqallar o vaxt var idi, indi də var. Dedi, axsaqqal elə burasında elə ax tükü var deyə axsaqqal demirlər. Biz deyir. Axsaqqal ola bilər axsaqqal, amma idarəçilik eləyə bilməz də, onu bacarmaq lazımdır. Görə, yaşlı adamın görə danışığını bilsin, sonra... Əvvəlki vaxt, indiki vaxt birdir. Əvvəl nə deyərlər, qulaq asardıq. Sizin bu ailə qurmağınızda axsaqqal müdaxiləsi oldu, yoxsa necə? Olub. Yəni, sevib ailə qurdunuz, yoxsa məsləhət verdilər ki, mənə işarə edirdilər, mən də qərar verdim. Sevib ailə qurmamısınız da? Yox. Amma indikilər sevirlər, ailə qururlar. Ha. Bir-birini tez tapır, görür, görüşür. Hə, üçünü, dördünü axtarır, tapır, bizi xoşuna gəlir. Ailə qurur, sonra görür ki, bu da boşdur. Onu da boşur, gelir. Yaxşı, indi bunda səbəb nə oldu? Bax, siz sevməyib ailə qurmuşsunuz, xoşbəxtsiniz. 50 ildir bir yerdə sizmə aşağı. Niyə görə? Mən öz, bu arvadın yanında tərifləyəcəm onu. Niyə görə? Bax, fikir verir. Adam görür, onun əziyyətini yerə vurmasın axı. Uşaqları böyüdüb. Pis, yaxşı oxuturmuşum. Mən görməmişəm bu söksün gəlini filan beşməkə. Hələ deyənlə bir dənə belə baxıb, sonra getirib süpürgəni, gəlin gəlib alıb bunun əlindən gedib süpürüb. Amma başqa qadınları da görürəm də. Kişikirir ki, ay gəlin, ged oran süpür, ged buran süpür. Yani sən özün bir belə xəcalət ver ona, o onu eləsin də, o belə eləyib. Amma indi bəzi gəlinlər heç onu görür, görməzdən gəlir. Onun seçim yaxşı dövr də. Mənim bu danışıqlarım var, mənimdən yalan yoxdur, bu, düzünü deyirəm. Heç vaxt yalan danışmamışsınız? Danışmışam, arvada aldatmışam. Nədən? Elə şey soruşub məndən ki, mən neyiniyim? Almışam maaşımı. Gizlətmişsiniz? Yarısını, yarısını vermişəm, yarısını apa, başqa. Hara xəşləmişsiniz? O vaxt mən bir Allah uşaqlara söhbət eləyəndə, mən dedim ki, mən əvvəlcə cahillik eləmişəm. Sonra da cahillik eləmişəm. Bunlar ayrı-ayrı şeylərdir. Çoxsa elə cahillə cahilə elə eyni bilir. Cahillik eləyəm. Bu cahillik eləyən vaxtında aldatmışam. Məsələn, içki içmişəm, məsələn, belə şeyləri demək olmaz axı, mən deməmişəm. Sizin oğlunuz şəhərdə olub elə? Oğlunum, hə, hədə. Oğlunum oldu, şey, əskər göndərdim ona. Göndərdim, neysə, kimin ki necə gəlir də, bax da, necə, insanın taliyi necə imiş. Mən də deyirəm də, mənim taliyim də belə imiş. İki oğladım vardı. Biri də ki, dedi, bir də ürək xəstəydi, elə. O da getdi, bir ildə kişi getdi. Elə istəyirəm ki, elə deyirlər ki, elə vaxt olacaq ki, ölünər də, diriləcəklər də. Nə vaxt olacaq elə çinə şey? Kəs bir elə bir vaxt olaydı. Mənim oğlum da bir dirilib bir də mən də görərdim ona da. Həyatda da belədir də. Qızım var, üç dənə də nəvəm var. Maşallah, maşallah. Mən ailədən heç bir şey görməmişəm. Heç bir. Həmişə bir-birini. Heç bir pislik görməmişəm mən onunla. Həmişə elə. Necə lazımdır, özü hələ mənə bir dayağım olur. Həm bir yerim ağrıyan kimi gəlib mənə soruşur ki, nə olub buna, nə olub, deyirəm, işindən rahat olmaya keçib gedər. Bəzi bacılar sizi kimi deyil də, bilirsiniz, onlar düşmən olurlar, danışırlar, sürü olurlar. Yox, hər, indiki bacılar var, elə kinisi var.
birbirine görürsen ki hiç ne, hele bir ki o bacı diyor. Birbirine başlıyorlar danışmaya, danışmamaya, denmeye. Görürsen ki hiç, hele bir başı bacı, bunlar bacı diyorlar. Bir ananın uşağı evlatları hiç de diyorlar, hiçbiri derler. Anası balasını amcın hoşbaktığını ister. Ben de elen çiğneyim.